Nəhayət deyəcəksən ya yox? Mənim adım Mətanətdir. Bunun mənasını ki bilirsən. Mən sizə heç nə deməyəcəyəm. Deyəcəksən. Kosa, bu möhtərəm həkimin dərman düzəldən əllərini daşadındır. Hadi, bir ora bax. Bir kişə dərman nədir ki adam onun üstündə bu qədər əzaba tab gətirsin? Mən bilsəydim, deyərdim. Hamımızı da qutarardım. Vur. İndi necə? Deyəcəksən ya yox? Vur. De. Yoxsa onun bütün bədənini daşa döndərəcəyəm. Dayan! Mətanət, həkimin dostu daşa dönər, amma düşmənə sirr açmaz. Baxarıq. Kosa, bunu da daşa dön. Mətanət! Görürsən, bundan sonra mən də Mətanət kim olacağım, qorxmayacağım. Qorxmuram səndən. Necə? Mətanət, sən daşlar əritmək istəyirdin. Onlar sənin özünü daşa döndərdilər. Lakin o yaşayır və yaşayacaqdır. Onun haqqında nağıllar, əfsanələr düzələcək. Amma siz diri olsanız da, daş kimi cansız və ölüsünüz. Mən sənin qarşında diz çökürəm, kızım. Bundan sonra da onların bütün sorgu suallarına senin kimi daş olacağım.